Qanun.az Türkiyənin hürriyet.com.tr saytından xəbər verir ki, İstanbulun Beşiktaşdakı bir otelinin avtozəynəcığından çıxan 100011 Azərbaycan dövlət nömrə nişanlı Range Rover markalı bir cip Saray küçəsində olarkən kimliyi bilinməyən adamlar tərəfindən atəş açılıb. İçərisində Azərbaycanlı məşhur avtoritet Rövşən Lənkəranski və sürücünün olduğu cipə çoxsaylı güllələr atılıb. Lənkəranski və sürücü özlərini müdafiəyə qalxaraq qarşılıq veriblər. Silahlı hücum edən şəxslər hadisə yerindən qaçıblar. Nəticədə silahlı atəşmədə Azərbaycanlı avtotet Rövşən Lənkəranov və sürücüsü ağır yaralanıb. Hadisə yerinə gələn təcili yardım maşınları ilə yaralılar xəstəxanaya aparılıb. Rövşən Lənkəranovskaya 5 güllə dəyib. Az öncə Azərbaycan İstanbuldakı konsulluğundan verilən məlumata görə Rövşən Lənkəranovski bir qədər əvvəl vəfat edib. Bununla bağlı yaxın zamanlarda Xarici İşlər Nazirliyi də məlumat yayacaq. Lənkəranovskinin doğmalarına, yaxınlarına və qohumlarına dərin hüzünlə başsağlığı verdik.